Başlayaq uşaqlar onda. Deməli, problems nə vermişdim uşaqlar? Hardan rəqəm vermişdim? Bu onların hamısı. Sona kimi. Ay, sona kimi, yəni bir də dedim ki, kimin nə boş var, qutarsın üçün qayıdıb bir-bir boşlarınıza baxacağam. Tamam. Uşaqlar, gəlin belə. Beni yazarım olmuyor. Necə? Ne gidelim ben yazmışım yazarım onu. Aha, tamam. Okey. Mən onları yazaram da. Mən çünki indi başqa ölkədəyəm. 2-3 günə satacağam. İnşallah, tamam, yaxşı. Belə də uşaqlar. Sizinlə hələ ki bir müddətdir başlamışıq. Məsələn, mənim əvvəlki çoxdan dərs keçdiyim uşaqlar məni bilir. Mən bəzi şeyləri problem eləmirəm. Məsələn, tapşırıq işləməyi problem eləyirəm, düzdür. Homeworklər yazılmalıdır, mütləq olaraq bu olmalıdır. Amma məsələn, gecikmələr olur, bəzi şəxsi problemlərə görə yəni yaza bilmirsiniz. Yəni bu belə də riyazi tapşırığı və yaxud da atıram, ədəbiyyat tapşırığı deyil ki, bir dənə oxuyasız qutarsın. Belə də proqramlaşdırma suallarını işləmək üçün ən azı bir neçə saat sadəcə oturub belə bütün fikrinizi verməyiniz lazım olur. Yəni bu ayaqüstü oxunacaq, metroda, avtobusda oxunacaq bir şeylər deyil. Siz gələk oturasınız, kodunu yazasınız, göndərəsiniz, düşünəsiniz, vərəqdə olsun, sualın şərtini oxuyub başa düşəsiniz. Bu tipli şeylər yəni asan deyil. Yəni bunun üçün biraz yəni gündəlik olaraq və yaxud da həftənin məsələn hansı günləri olaraq indi özünüz qərarlaşdırmısınız yəqin ki, oturub müəyyən qədər sual işləmək lazımdır. Bu belə, yəni buna demirəm ki, şeydir. Belə də homework yazılması olur. Homework mütləq yazılmalıdır. Amma deməyim nədir? Məsələn, mən bunu bütün qruplarımda deyirəm. Mən sizdən, yəni çox da böyük deyiləm də, yaxşı, bu açıq həqiqətdir də, yəni ortalama olaraq sizdən uzağı 3 yaş ya da 4 yaş böyüyəm. Böyük ehtimal ki, 4 yaş böyüyəm. Bunu nə üçün deyirəm? Çünki aramızda çox yaş fərqi yoxdur da, yəni sizdən maksimum dərəcədə istədiyim biraz rahat olmağınızdır. Nə mənada? Düzdür, aradakı belirmiş, yəni aradakı pərdəni saxlamaq lazımdır, amma bacardıq qədər biraz rahat olun. Yəni fikriniz 50-60 yaşındakı müəllimlərə getməsin. Yəni mən də aşağı yuxarı sizin yaşdayam. Yəni daha doğrusu siz mənim yaşdasınız, belə deyək. Ona görə də biraz rahat olun dərsdə. Nəsə deməkdən çəkinməyin, sual verməkdən çəkinməyin. Bu tipli şeylərə görə, yəni məsələn WhatsApp-da mesaj yazmaq, nə sualınız oldu vermək, bu tipli şeylərdən çəkinməyin. Tamam? Nə oldu, nə probleminiz oldu? Dediyim kimi, mən də sizin ortalama yaşdayam. Sizin bu dəqiqə başınıza gələ biləcək hər bir probleminizi belə də başa düşəcək yaşdayam. Və bu nə olur olsun, mən sizi anlayışla qəbul edəcəm. Az olmayıb ki, məsələn, o biri qruplarında deyib ki, müəllim, mən belə 2 həftə rayonda olacam, nə bilim, kompüterə çox baxa bilmirəm, tapşırıqları çox yaza bilməyəcəm. Amma məsələn, qrupda uşaq deyib ki, mən söz verirəm ki, qayıdanda bütün tapşırıqlarımı yazacağam. Və həqiqətən də həmin uşaq 2 həftədən sonra açdım, baxdım, gördüm ki, başlayıb yavaş-yavaş tapşırıqlarını yazır. Mən bunları problem eləmirəm. Yəni həqiqətən görəndə ki, siz belə də nəsə probleminiz var, amma onu üst öhdəsindən gəlib sonradan nəsə eləyirsiniz, bu mənim üçün problem deyil. Tək ki, həqiqətən bir şeylər eləməyə çalışın. Qalanını mən sizə kömək edəcəm. Tamam? Okey, qəşəng. Məsələn, dediyim kimi, indi tapşırıqları bəzən yazmamısınız, problem deyil. Tək ki, indi, yəni belə də, kontestin vaxtını istədiyiniz qədər artıra bilərəm. Suallar həmin zaman buradadır. Haçan istədiyiniz girib yaza bilərsiniz. Tək ki, başlayın yazın. Məsələn, ikiniz 60 dənə yazmısınız. Məsələn, yaxşıdır. Rafiq Rəşid yaxşıdır. Aynen deyir, mən bilmirdim. Yazacağım bunları. Tamam. Sədiyər də ki, biraz əvvəldən gəlir. Əvvəl kod yazıcıları qutarır. Desən olaraq da qutarıb artıq. İndi yavaş-yavaş da bura başlayıb sizə çatacaq. Düzdürmü? Tamam. Tamam. Ayhan, Sədiyər. Tamam. Bəli. Qəşəng. Dediyim kimi, nə problemimiz oldu, həll edə bilərik. Yəni dünyanın sonu deyil. Amma o irəliləyişi görmək lazımdır ki, o problemləri həll edək. Uşaqlar, arxadan mı gələk, əvvəldən mi gedək? Əvvəldən gedək. B, A-dan başlayaq onda yavaş-yavaş. Aha. Son şərtində bizə nə verib, nə istəyir? Whiteboard-da açaq, whiteboard-da baxaq yavaş-yavaş. Deyir ki, bunun artıq bir neçə versiyasını keçən dərslərimizdə eləmişik. Düzdür?
Yəni daha ətraflı baxaq. Deyir ki, bir dənə n ədədi var. Uzunluğu n olan, yəni n dənə rəqəmi olan və rəqəmləri do not include. Aha. Belə də rəqəmlərinin uzunluğu 6 olan və içində 6 rəqəmi olmayan neçədən n uzunluqlu ədəd var. Bunu istəyir. Məsələn, bir şeylərə baxsaq, elə 1-ə baxsaq, yəni uzunluğu 1 olmaq, yəni bildiyimiz adi 1-dən 9-a kimi rəqəmlər. Bir də içindən 6-nı çıxırıq, qalır 1-dən belə 5-ə, sonra 7-dən 9-a. Totalda eləyir 8 dənə. Məsələn, şeyləri yazmalı olsaq, 2 üçün baxmalı olsaq, 2 üçün hansı rəqəmləri saymayacağıq? Məsələn, 16-nı saymarıq, çünki içində 6 var. 26-nı saymarıq, içində 6 var. Bu şəkildə gedəcək. Ortada bir də 66-nı saymayacaq. Bu da yenə davam edəcək ta 96-ya qədər. Tərkibində bütün 6 olmayan 2 rəqəmləri çıxıram. Yəni mən bunları saymadan tapmalıyam ki, geri qalan neçə dənə 2 rəqəmli ədəd var. Okay? Yəni bunlar olmadan cavabı tapmalıyam. Aydındır? Son şərti. İndi qaydırıq o bizim ən asan yazdığımız yola. 2 rəqəmli üçün baxırıqsa, 2 dənə xətt çəkək. Hətta gəl bunu 2 yox, gəlin ki 3-ə baxaq ya da 4-ə baxaq, fərqi yoxdur. 4 rəqəmliyə baxırıqsa, ən birinci yerə mən neçə dənə rəqəm qoya bilərəm? Yəni ədəd düzəltmək üçün mən neçə dənə rəqəmdən istifadə edə bilərəm? Rəqəmlər fərqli olmalıdır. Yox, fərqli olmalı deyə bir şey yoxdur. Bunda 9 deməlidir. Kim dedi bunu? Sədiyər, izah elə niyə 9? Mən 1-dən 9-a qədər rəqəmlər var. Yox, ədədlər var. Mən 0 qoya bilmirik, çünki elə bir ədəd yoxdur. Aha. Amma bir dənə şey yəni qaçırdırsan ki, biz son şərtində bizə nə istəyir? Ədədin içində 6 da olmasını istəyir. Yəni sən deməli bura onda 8 dənə qoya bilərik mənim. Ay, sağ ol. Aydındır uşaqlar niyə 8 oldu? Yəni 0 qoya bilmərik. Ədəd 0 ilə başlaya bilməz. Bir də 6 qoya bilmərik, çünki son şərtində belə istəyir. Tamam? Hamı aydındır? Bəli. Aha. Sonra gəlin gedək ən axıra. Ən axıra deməli nələr qoya bilərəm? Ayan. Ona da 8, 9 qoyacaq. Yəni 9 yazacağıq. Səbəbi nədir? Niyə 10 yazmadım? Niyə 8 yazmadım? 8 yazam mən 0 da yəni arxa yazıda gibi. Aha. Sonunda da Niyə bəs 10 yazmadım? Yəni bilirik ki 10 dənə rəqəm var da. Niyə 10 dənə onu da qoymadım ki? Onu niyə qoymadıq? Uşaqlar, mən bura 8 yazanda o demək deyil, mən bura 8-in özünü qoyuram. O demək ki, 8 dənə ehtimal kimi, yəni 1, 2, 3, 4, 5, 7, 8, 9-u qoya bilərəm. Yəni saydan söhbət gedir burada. Baxın, bunların sayından söhbət gedir. Neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. 8 dənə ədəd qoya bildiyim üçün 8 yazıram. Aydındır? Bura 9 deyəndə, bu o demək deyil ki, siz bura 9-un özünü, 10 deyəndə o demək deyil ki, onun özünü qoyursunuz. Yəni 9 dənə ehtimal varmış kimi davranırıq. Yəni 0 da olacaq müəllim. Aha, 0 da olacaq. 1, 2, 3, 4, 5, 6 qoya bilərəm. Xeyr, çünki son şərtinə deyir ki, 6 olmasın içində ədədimin. 6 qoya bilmərəm, davam edirəm 9-a kimi. Totalda 10 dənə rəqəmim var, bir də 6-nı qoymadım. Deməli 9-a düşdü cavab. Aydındır? Qalan hamısı da elə 9 dənə olacaq. Ayso, bunların hamısı 9 dənə olacaq. Deməli, biz yenə o dəfəki kimi buradan bir məntiq yürütsək, görürük ki, cavab hər zaman 8 vurulsun 9 üstü n-1-dir. Və salam, bunu da bir dənə power-la yazsaz, keçir. Yəni, siyah da sinə... 648 deyir də mənim bu da. Yəni, hesablamayacaq düzünə qalsın. Yəni, kod onsuz özü hesablayır. Aydındır uşaqlar, hardan gəldiyi bunun? Bəli. Bir dənə səhvə baxım, ümid edirəm power-a görə deyil. Hə, yox.
Okey, ayağını başa düşdü səhvin nədir? Yəni bu sadəcə cavabı almaq üçün yazmısan, tamam mı? Keçməyəcək bu. Tamam. Okey. Sonra BB. Düzdür. Şeyin yazımı tez-tez baxa-baxa gedək. Deyir ki, 5 rəqəmli bir ədəd var. N hər zaman müsbətdir. Bizə onun içində neçə dənə tək ədəd var? Bunu istəyir. Sadə yolla yaza bilərikmi? Mən sadə yolla, yəni bildiyimiz dərslərdə danışdığımız 5 rəqəmli ədədin rəqəmlərini tapmağı bilirəm. Düzdür? Mən bundan istifadə edib ədədin rəqəmlərini taparam. Sonra iflə bir-bir o rəqəmlərə baxaram ki, təkdirsə cavabı bir dənə artır. Təkdirsə cavabı bir dənə artır. Gəlin qısaca yazaq. Compiler. Baxın, deyək ki, bir dənə LLX ədədim var. Just n götürək, n dara. Sinin. Sonra mən deyək ki, burada LLT1, LLT2 bu şəkildə bir-bir rəqəmləri tapdım. Düzdür, yəni bunu indi yazmıram. Hamımız yəqin ki, artıq bilirik. Bir dənə də ans götürək, cavabımızı yadda saxladığımız. Baxıram ki, ans faiz 2 nə deməkdir? Yəni ədəd 0 olmağı nə deməkdir? Ədəd cütdür. Düzdür? Amma ans faiz 2-nin 1 olmağı, yəni qalığın 1 olmağı, o da bizə nəyi verəcək? Yəni ədəd təkdir. Onda ansı 1 var, artır. Və mən bunu ans yox olaraq seçdim. T1. Yəni baxdığım ədəd baxdığım ədəd, yəni T1, yəni birinci rəqəmim təkdirsə cavabı artır. Və mən bunu bütün rəqəmlər üçün eləyəcəm. 5 dənə çox deyil. T1, T2, T3, T4, T5 və ansı artır. Count ans. Vəssalam. Bunu yazsaq, bu 5 dənə rəqəmi tapdığımıza görə bizim iflərimiz qərar verəcək ki, hansı təkdir cavabı artıracaq və cavabı toplayacaq. Aydın uşaqlar, başa düşdüyünüz işlədi. Bəli. Yazanlar yazıb onsuz da düzdür. Digər iki uşaq üçün bir də izah eləmək dəyərdir. Sonra BC. Yenə exchange digit, rəqəmlərin dəyişilməsi. Bunun belə də demək olar ki, eynisini keçən dərs ətraflı baxdıq. Nədən danışdıq orada? Dedik ki, bir dənə böyük ədəd götürürük. Orada parçalamağa baxırıq ki, biz necə parçaladıq ədədi. Sonra onları yavaş-yavaş birləşdiririk. Bir də baxaq. Məsələn, 512-dən mən nə etməliyəm? Yüzlüklə onluğun yerini dəyişməliyəm. Amma baxın, bizə nə deyir? Bir dəqiqə, bu BB-dir. Bizə deyir ki, n bölü 99-dan. Baxın, n bölü 99-dan o deməkdir ki, sizə garanti vermir ki, ədəd 3 rəqəmlidir. Demir 100% 3 rəqəmli olacaq. Bu 4 də ola bilər, 5 də ola bilər, 9 da ola bilər, 18 rəqəmli də ola bilər. Heç fərqi yoxdur. Tamam? Yəni bir də o garantidir ki, 2 deyil, 100% deyil, 3 ola bilər, 3 də ola bilər. Sadəcə hər zaman 3 deyil, 1 də ola bilməz. Amma 3-dən yuxarı hər bir şey ola bilər. Bunu nə üçün deyirəm? Bəzən uşaqlar sadəcə gedir kodu sadəcə 3 rəqəmli imiş kimi yazırlar. Yəni ədədin sadəcə 3 dənə rəqəmini tapıb bu ikisinin yerini dəyişirlər. Bu düz deyil. Səbəbi də çox sadədir. Baxın, gəlin yazaq. Bunu yazaq artıq. 3 rəqəmli imiş kimi davranaq, amma səhvdir də, bundan danışdıq ki, bu səhvdir. n böl 10 faiz 10 LLT3, yəni 3-cü rəqəm olsun, n faiz 10. İndi baxın, mən siyah T1, Endol, T2, Endol, T3. Məntiqən bu kod nə işə yarayır? Ədədin rəqəmlərini alt sıra ilə verməlidir, düzdür? Bir dənə 3 rəqəmləri də yazamısan. 541, məsələn. İndi bunu run eləyəndə, uşaqlar, bizə nə verəcək ekrana? 5, 4, 1. Bura kimi düzdür, yəni qaranlıq nəsə yoxdur. Niyə belə işlədiyi? Xeyr. Yəni adi rəqəmləri tapdım və olduğu sıra ilə çıxışa verdim. Daha sonra 5, 4, 1-dən indi belə bir şey eləyək. Mən demir ədəd 99-dan böyükdür. Bu ədəd də 99-dan böyükdür da, yəni düz deyil. Yəni bir ədəddir də bu da və 99-dan böyükdür. İndi baxın, siz buna 3 rəqəmliymiş kimi yanaşsanız, sizin tapacağınız rəqəm belə bir şey olacaq. Bunu nə üçün deyirəm? Siz əgər
Bedik. Shout sadəcə görəsiz də yazıram. Siz əgər T2, T1, T3 versəz, baxın, gəlin bunu 3 rəqəmli bir ədədə qaytaraq. Məsələn, 534 üçün görəcəksiniz ki, ədədiniz düz işləyir. Düz işləyəcək, bir dəqiqə işləyəcək. 534 üçün görəcəksiniz ki, 5, 3, 4-ü tapıb və 5 ilə 3-ün yerini dəyişib 354 qaytarıb. Görürsünüz ki, bu düzdür. Düşünürsünüz ki, deməli mənim kodum düz işləyəcək. Amma məsələn, mən gəlirəm bunun əvvəlinə bir dənə 1 artırıram və o zaman görürük ki, bu gələcək birinci rəqəmi 15 tapacaq. Yəni 5 tapmaq əvəzinə 15-i görür. Çünki ədədi 100-ə bölür və biz bilirik ki, 100-ə bölmək sadəcə 2 dənə rəqəmi silmək deməkdir. 100-ə böldüyü üçün də sadəcə 15 tapır. İndi baxın, bir dənə fikir verin nə baş verdi. 15 34 deyil, 15 34. Neynədir? Bu 4-ü tək tapıb, 3-ü tək tapıb, 15-i bütöv götürür. Götürür, 3-ü qoyur əvvələ, 15-i qoyur sonraya, 4-ü qoyur sonraya. Nə alındı? 3154 alındı. Amma əslində nə alınmalı idi? Sadəcə 5 ilə 3-ün yeri dəyişilməli idi. Yəni 1, 3, 5, 4 alınmalı idi. Görürük aradakı fərq necə çoxdur? Yəni nə alınmalı idi, nə alınıb. Yəni niyə buna ancaq 3 rəqəmliymiş kimi yanaşmağımız səhvdir? Onu başa düşürük. Yəni sualın şərtində n bölü 99 görən kimi demin ki, yəni sualın elə yazılan suallarda hər zaman sualın belə görəcəksiniz ki, verilən sizi aldatmaq üçün, yəni 3 rəqəmli qoyublar ki, kodu 3 rəqəmli üçün yaz, heç bir problem olmayacaq. Amma gördüyünüz qədərlə problem olur. Biz bayaqdan danışdıq ki, yəni problem olur, necə eləyək ki, bunu düzəldək. Onun üçün də biz keçən dərslərdə Legodan danışdıq. Dedik ki, Lego üsulu ən rahat üsuldur. Bir dənə biraz böyük ədəd götürün beyninizdə, fərqi yoxdur. Məsələn, deyək ki, 4, 5, 1, 3, 2, 6. 3 ilə 2-nin yerini dəyişmək istəyirsinizsə, dediyim kimi, Lego məntiqi nədir? Bunu sanki bir Lego kimi düşünürəm. Hər bir rəqəmi bir blok kimi düşünürəm. Siz həqiqətən Lego kimi bunu parçalamaq istəsəz, siz nə etməyə məcbursunuz? Məcbursunuz ki, əvvəl 2 ilə 6-nı ayırasınız, sonra 3 ilə 2-ni ayırasınız, sonra da bu hissə ilə bu hissəni ayırasınız. Tamam? Və bu ikisinin yerini dəyişin, sonra birləşdirin, yəni Legoları birləşdirin. Görürsünüz ki, həqiqətən axtardığınız alınır. Və bir dənə sayın görün neçədən hissə alındı. Birinci hissə, ikinci hissə, üçüncü hissə, dördüncü hissə. Deməli mən buradan qərar verirəm ki, mən buna sadəcə bir dənə 4 rəqəmli ədəd kimi yanaşsam, tamam, bütün məsələ həll olur. Yəni mənim tək eləməli olduğum şey nədir? Bura bir dənə də elə eləyək ki, T0 yazacağam. N böl bunu artırmaqdır. Yəni ədədə baxın, artıq 4 rəqəmliyə keçirdim. Və çıxışa nə verəcəm? 4 rəqəmliymiş kimi verəcəm. Sadəcə bunu danışmışıq, böyük ehtimal. Bunu nə edəcəyik? Keçirdəndə vurmadan istifadə edəcəyik. Vur. Min. Üstə gəl. T1 yox, EBD. T1 ilə T2-nin yerini dəyişirik. T2 vur 100. Üstə gəl. T1 vur 10. Üstə gəl. T3. Və salam. Görəcəksiniz ki, 5 ilə 3-ün yeri dəyişdi. Gördük. Neçə rəqəmli yazırsınız yazın. Bura neçə rəqəm yazırsınız yazın. Görəcəksiniz ki, axırdan 3 ilə 5-in yeri dəyişəcək. Baxın, 3 ilə 5-in yeri dəyişdi. Aydındır. Qarnı nasıl uşaqlar? Aha. Siz yazmışdınız Zebya anısı. Ans, aha. O nə deməkdir müəllim? Sadəcə ayrılsın da, yəni görək deyə. Yəni qabağına qoymuşdum ki, görünsün ki, bu cavab budur. Yəni boşluq elə belə yazmışdım. Yəni söz kimi də, yəni cavab budur mənasında. Tamam? Bəli. Yəni heç bir xüsusi bir anlamı yoxdur, yəni function falan deyil. Sonra bu da belə.
Səhv varmı burada? BC var. Kodun səhvinə baxaq. N böyükdürsə 0-dan niyə n-in müsbət olmağına baxmısan ki? Və 3 rəqəmli kimi baxmısan. Bu da bir problemlə. Yox, n-in müsbət olmağı, yəni baxmalı deyilsən. Aydındır? Önəmi yoxdur onun. Bəli. Sonra davam. Qrupdan çıxa bilərəm deyək. Burada bir şey çıxalım. B-dir. Asan sualdır. Yəqin yazmayanlar sadəcə baxmadığı üçün yazmayıblar. Nə deyir? 2 ədəd verilir, minimumunu tapıb çıxışa verməlisiniz. Bu qədər. 2 ədədin cəmi. Tək problem nədir burada? Long-dan istifadə eləməlisiniz. Int-ilə yazsaz keçməyəcək. Sonra dediyim ki, baxmayanlar yəqin sadəcə baxmayıblar. BF. BJ kimi problem yoxdur əslində. Mən B-yə baxmışdıq biz 3-cü gün. Hə, mən desin göstərmək üçün göstərmişdim, düzdür? Bəli. Ya bu suallar belə işlənilir kimi. Hə, tamam. Bəli. Bir saniyə şu an. Biraz səs daha az gəlir yəqin. Ayan və Sədiyər. Baxın, bu suallar asandır, nə mənada asandır? Yəni baxın, məsələn bunları baxmamısınız da B-də. Yəni baxmadığınız sualları tam izah eləmək istəmirəm. Yəni baxmamısınız da, düzdür? Mən baxmamışdım. Aha. Deyim ki, problem deyil. Onlara baxın. Sonra nə səhviniz olar, ya mənə şəxsdən yazın, ya da uzağa gəlin dərsin əvvəlində ya da axırında qalarsınız. Ətraflı izah eləyərəm, tamam? Çünki dediyim kimi, baxmadığı sualları izah eləmək istəmirəm. Yəni, marağı qaçırda suallarım, belə deyək. Okey? Baxın, yazın, nə səhviniz olsa izah eləyərəm, tamam? Tamam. Aha. Sonra... Tamam, gedək o səhvlərə baxaq. Səhvlərə baxaq, sonra biraz yeni şeylərdən danışaq. Bu da artıq 3 rəqəmliyə baxmalısınız. Yəni burada bir problem olmayacaq. Yəni sadəcə 3 rəqəmli bir ədədə baxmaq bəs eləyir. Kodun səhvinə baxaq. Səhv kodu atmısan, Rafiq. Yəni səhv sualın kodunu atmısan. Tamam. Müəllim, onu özümdə gördüm mən. Sonra sadəcə məsələn də mən həqiqətən maraqlıdır. Niyə görə deyirəm? Bu birinci, yəni ilk gördüyüm sizdə bu problemləri yaşayan, səhv həlli atan. Sadəcə həlli atandan sonra, burada səhv cavabı görəndən sonra belə deyək, heç mi qayıdıb dala baxmırsınız ki, mən nəyi səhv elədim? Mən baxıram. Yəni niyə görə deyirəm, Rafiq? Məsələn, sən koda baxan kimi yəni başa düşəcəydin ki, bu sualı səhv həlli atmısan da, düzdür? Bəli. Və bu belə də bunun oxşar tiplərini yazmısan. İnşallah yəni böyük ehtimal ki, bunu da düz yaza bilərdin. Yəni indi otursan böyük ehtimal bunu da düz yazarsan. Çünki sadə sualdır. Yəni həqiqətən maraqlıdır uşaqlar. Yəni tək deyilsiniz, yəni bunu tək siz eləmirsiniz. Çox uşaq eləyir. Yəni həlli atırsınız, səhv verir. Məsələn bax, Rəşidin burada səndə var. Məsələn -2-lər var. Yəni görmüşəm səndə də. -3, -6 var. Yəni 6 dənə həll atdığın olub. Amma həqiqətən maraqlıdır. Yəni bu niyə qayıdıb dala baxmamısınız ki, bu səhv keçib? BJ-yə ehtiyac var izah eləməyimə, məncə yaza bilərsən. Bəli, yaza bilərəm. Çünki yəni eyni şeyləri deməli olacam. Baxsa. Gəlin olsa maraqlı suallara baxaq. BL. Bizə deyir ki, bir dənə 4 dənə ədəd var. Bu 4 dənə ədəddən istifadə edib biz bir dənə kvadrat, bildiyimiz kvadrat düzəldə bilərikmi? Düzbucaqlı yox, sadəcə kvadrat. Düzəldə biliriksə onun sahəsini çıxışa verək. Yox, düzəldə bilmiriksə çıxışa no verməliyik. Tamam, gəlin koda baxaq, kodunda səhv tapaq bir dəfəlik. 5 dənə həll atmısan.
Təbrik edirəm Rəşid. Böyük cəsarətdir həqiqətən. A bərabərdirsə B-yə, B bərabərdirsə C-yə və C D və A böyükdürsə 0-dan. Rəşid, səhvin %90 ehtimal bilirsən nədir? Nədir bu? Power yazmısan. Bunu A vura ilə bir dənə gətir bir yerdə eləyək. Sənə o 5 dənənin əziyyətini mən həll eləməyə çalışım. Power-ın əvəzinə A vura yazsan, böyük ehtimal ki, düz keçəcək. Ya A vura niyə görə deyirəm və yaxud da A vur B fərqi yoxdur. Onsuz bərabərdir. A vur A məsələn olsun. Submit. Yine 90. Vay bir dakika. A B'dirsə, B C'dirsə, C D. Yox, bir dakika 0 ola bilərmi? Axı məncə 0 ilə kvadrat olmaz. Özü mən deyəsən yoxlamışdım da. Bir dakika. O məncə də şey olmalı deyil. Elə bir test case olmalı deyil, amma yenə də gəbdən bunu bir də silək. A B'dirsə, B C long submit. Keçdi böyükdür. Bu qədər çox çəksə keçdi. Aha. Belə. İkisini birdən düzəltdim böyük ehtimal. Üç dənə şey eyni vaxtda dəyişdim. Bir dəqiqə bilmədim cavab səhv hansını. Gözlə bir şeylərə baxım deyəcəm. Ən birinci bunu atmısan. Aha, burada görsən şeyə baxmamısan heç. Long burada eləmişsən. Amma burada bax yenə dediyim kimi böyük ehtimal ki power yerdir. Təbii bir dəfə də ataq. Onu long eləyək, amma power-la yazaq. Yəni bu şəkildə yazaq. Long. Amma bunu silək, power qalsın. Bax, problem burada power-dadır. Uşaqlar, niyə? Bacardıq qədər power yazmayın. Mən bunu sizə hansısa ya bundan əvvəlki ya da ondan bir əvvəlki dərsimizdə ətraflı dedim. Dedim ki, power həqiqətən şey funksiya deyil. Yəni, tamam, A üstü B-ni hesablayır, amma bax, belə yuxarı limitlərə gəldiyizdə, yəni bizim o dediyimiz, məsələn, 10 üstü 9, 10 üstü 18 limitlərinə yaxınlaşdıqca, power artıq biraz səhvliklər eləməyə başlayır. Ona görə də çalışın. Power-dan, yəni nə mənada əllə yazıla bilirsə, power-dan istifadə eləməyin. Nə mənada? Məsələn, A üstü 2 nə deməkdir? A vur A deməkdir, elə düzdür? Və yaxud da B üstü 3 nədir? Bu B vur B deməkdir. Tamam, A üstü B, bu artıq əllə yazıla bilmir də. Yəni siz bunun üçün artıq ya dövr bilməlisiniz, ya da ki müəyyən belə xüsusi algoritm var ki, onları bilməlisiniz. Amma əllə yazıla biləcək tipli powerları çalışın əllə yazın. Tamam, yəni A vur A olsun, B vur B olsun. Okay? Bunları çalışın power'a getmədən edin. Çünki nə qədər az riskli funksiya istifadə eləsəz, bir o qədər kodunuz daha yaxşı deyək, səhv çıxma ehtimalı var. Aydındır? Mən power'dan necə istifadə edəcəm? Necə istifadə edəcək? Power A üstü B-ni hesablayır. Sadəcə çalışın ki, deyək, bacardıq qədər istifadə eləməməyə çalışın. Aydındır? Bəli. Baxın, biz necədir? Güvənilir deyil. Problemi budur. Amma eyni bu sualı gördükdə elə, yəni dediyim kimi power-la yazmayanda 100 verdi, power-la yazanda 90 verdi. Aydındır? Çalışın power-dan bacardıq qədər az istifadə edin. Tamam? Bəli. Bəli.
Tamam, qəşəng. Rəşid kodunda demək olar səhvlik yox idi. Yəni kodun düz idi. Bir dənə o səhvləri düzəltdik, düzəldi. Sən də düzəldərsən, düzələr. Sonra BM number 3 yenə bayaqki sual kimidir. Onun daha sadə versiyasıdır. Deyir ki, 99-dan böyük bir ədəd var. Atıram, ixtiyari bir şey olsun. Belə bir ədəd var deyək. 99-dan böyükdür, yəni bunu artıq hamımız görə bilirik. Yəni 99-dan böyük olmaq nədir? 3 və daha yuxarı rəqəmli ola bilər. İndi deyir ki, bu ədədin yüzlüklər mərtəbəsindəki ədədi tapın. Yəni buradakı 5-i tapın mənə. Bunun üçün nə edə bilərik? Mən 5-i tapmaq üçün Parçalayacağız bence. yəni parçalamaq kimi düşünə bilərik. Elə belə 2 dənə xətt çəkirəm. Yəni bu 5-i buradan çıxartmalıyam. Baxın, mən 26-nı silmək üçün, yəni belə qoparmaq üçün nədən istifadə edə bilərəm? Ya bölmədən, ya da faizdən. Uşaqlar, baxın, bir dənə bunu yadda saxlayın ki, faiz istifadə eləmək çox da belə alışıq, belə də, məsələn, faiz 100-dən falan çox istifadə olunmur. Yəni nə mənada? Adətən faiz 10-dur. Yəni faiz 100.000 çox belə qarşılaşılan bir hal deyil. Bacardıq qədər faiz yox da birinci bölməni yoxlayın. Məsələn, böl 10 eləsək, nə olacaq? Sadəcə 6 gedəcək. Böl 100 eləsək, görəcək ki, 26 getdi. Amma faiz 10 eləsəydik, sadəcə 6 qalacaqdı əlimizdə. Aydındır? Onun üçün mən nə düşünürəm? Deməli, böl 100 eləyəcəm ki, 2 dənəsi silinsin. Tamam. Aydındır? Alındı bizim əlimizdə belə bir ədəd. 1200 4 45. Yəni mən indi buradan 5-i çıxartmalıyam. İndi nədən istifadə edeyim? Faiz 10. Faiz 10. Çünki faiz 10-a bölünməsindən alan qalır. Ədədi 10-a bölsək qalıq 5 qalacaq. Yəni çox barizdir. Bu da verəcək bizə 5-i. Yəni mən n alsam, n böl 100 faiz 10-u çıxışa verməliyəm. Bu qədər. Aydındır? Bəli. Məsələn, indi kiminsə fikrində ola bilər ki, müəllim bizə sadəcə əzbərlətdi buradakı faiz 10-u ki, faiz hər zaman ondan istifadə eləyin, niyə faiz 100 ola bilməz falan. Gəlin bir dənə hələ ki vaxt ayıraq, bir dənə başqa suala baxaq. İndi belə bir şey istəsəydi ki, deyək ədəd belə bir ədəd deyənə, atıram random bir ədəd quraq. Bizə istəyir ki, buradakı atıram 4'ü. Yox, 41-i istəyir. Yəni ədədin içindəki 41-i çıxışa verməliyik. Onda müəllim faiz neçədir bu? Faiz 10.000. Bir ipucu da verim, artıq bir növ əzbərdir. Həmişə birinci bölmə gəlir. Tamam. Həmişə birinci bölmədir. İkinci faizdir. Birinci əvvəli çıxardın, sonra kəsin. Aydındır? Birinci 46 eləmək üçün mən o elə yox eləyək də mənim. 46 nə? 46-ya bölək. Yox, elə deyil. Hər zaman onun qüvvətləri ilə işləyəcək. 10, 100, 1000, tamam. Birinci bölmə. Mən neçəyə bölüm ki, 46 getsin buradan? Neçəyə bölərsiniz ki, 46 getsin? Spesifik sual verəcəm. Rəşid, neçəyə bölək ki, oradan 26 getsin? 46 getsin. 100-ə bölməlisən. 100-ə bölməlisən. Niyə? Çünki 100-ə bölünəndə bir sıfırların sayı qədər ədəd gedir də, uzun sözün qısası. Ona bölsəz, bir dənə sıfır gedəcək. 100-ə bölsəz 2 sıfır, 1000-ə bölsəz 3 dənə ədəd. Yəni, neçə dənə ədəd silmək istəyirsinizsə, ədədinizin sonunda o qədər sıfır olmalıdır. 100-ə böldüm, 46 getdi. İndi Rafiq, mənə deyə bilərsən ki, bu ədədi işdi birdən faiz 10-unu tapsam, mənə nə verəcək? Yəni, yerdə qalan bu ədəd var da, bu ədədi. 41'in faiz 10'un yoxsa 1341'in? 1341'in faiz 10-u. Faiz 10'u məndən 1. Ay, sağ. Bu mənim axtardığımdır. Ya, axtardığım şeydir bu. 41'dir. Xeyr. Ay, sağ. Deməli, bu düzgün deyil. Kim qaldı? Ayan, indi mənə deyə bilərsən, bəs yaxşı, bunun faiz 100-ü bizə nə verəcək?
Mən 1341 deyirsiniz. Aha, faiz 41-i, 100-ü. Mən 1341'in 13. Faiz işarəsi neyinirdi? Bir dənə xatırla. Mən bir Mən 100'e bölündü. 100-ə bölürdü və bölünməsinə anan qalığı verirdi. Tamam. İndi bunu 100-ə bölünəndə qalıq nə alınır? Mən 41. Ay, sağ ol, 41. Tamam. Sədiyar, mənə bunun faiz minini deyə bilərsən? O ədədin faiz min. Bunun. Onun 341. Ay, sağ ol. Yəni, uşaqlar, artıq belə də bu belə böl 10 olsun, böl 100 olsun, sonra faiz 10 olsun, faiz 1000 olsun. Bunlarda şeyə ehtiyac yoxdur. Yəni belə əlinizə kalkulyator alıb bölməyə ehtiyac yoxdur. Məntiqlərini başa düşsə, çox sadədir. Böl 10 ədədin sonundan bir dənə rəqəm silir. Böl 100. Aha. Mən sənə bir ədəd ver. 512'də orada faiz 10'u tapanda o 10'da bir dənə 0 var. Elə ilk ədəddə 2'də hər cür anladım əmsiz. İndi burada nə qədər 0 varsa, Zaten mən də onu deməyə çalışıram da, belə deyək. Zaten onu deyirəm ki, əgər böl olsaydı, məsələn böl 10'una baxsaydın, bir dənə o gedəcəkdi, yəni bu silinəcəkdi. Amma faizinə baxanda bir dənə o qalır. Yəni bir dənə 0, yəni 0 bir dənə olduğuna görə. Bir dənəsi qalır, qalan hər şey silinir. Məsələn, faiz 100-ə baxsan, neçə dənə 0 var? 2 dənə 0 var. Deməli, 2 dənə ədəd qalacaq, 5 silinəcək. Faiz 1000-ə baxsan, de ki, ədədin böyük olsa, belə bir ədəd olsa. Faiz 1000-ə bax. 1000-də neçə dənə 0 var? 3 dənə. 3 dənə ədədi saxla ilk. Qalanını sil. Aydındır? bəli. Və uşaqlar dediyim kimi əzbərləməyinizi istəmirəm. Yəni məntiqini başa düşün. Niyə elə olur başa düşün. Qalanı sonra çox rahat gələcək. Tamam? Bəli. Və qayıdaq bir dənə bu sizə verdiyim suala. Deməli mənə böl 1000 də çoxdur. Sadəcə böl 100 lazımdır. Deməli mən məsələn ədəd verilir. Ədədin ortasındakı bu ədədi, yəni 41-i, yəni daha sonra məsələn 1000-li ilə 100-lüyü istəsəydim yanaşı. Deməli n-i bölməliydiniz 100-ə. Daha sonra da faiz 1000 tapmalı, 100 tapmalıydınız. Baxın, ədədin sonunda 2 dənə 0 var deyə, bunun cavabı sizə 2 dənə rəqəm olacaq. Yox, siz məsələn burada bir dənə 0 olsaydı, bilin ki, sizə tək rəqəm qaytaracaq. Aydındır? Buna görə də yəni, cavabınızı bəlli eləyə bilərsiniz. Belə, çox üstünə qalmıram, davam edirəm. Qaranlıq nəsə varmı? Varsa bir də deyək, heç bir problem yoxdur. Mən bunların yəni, üstündən tez-tez keçə-keçə getmək istəmirəm. Yəni, nə qaranlığınız varsa baxaq, bitirək. Yəni, zaten öyrənmək üçün qoşuluruq da. Belə, plan doldurmaq üçün məktəb deyil ki, bu duraq, gələk gedək, gələk gedək. Tamam? Yəni, öyrənməyəcəksə şeyi yoxdur, mənası yoxdur. Nə qaranlığınız varsa deyin bir də baxaq. Heç nə yox, qaranlıq nəsə var? Evet. Yaxşı. Evet. Tamam. Gedək axıra. BM nə deyir? Elə buna baxdıq indi. Nəsəcə kodun səhvinə baxaq. Rəşid bəy nəyə səhv yazıb? LLN n böyüdürsə 99-dan. Rəşid, bax. Bizən necə? Uşaqlar, tək Rəşidə aid yox. Sualların şərtində baxın. Oxuyanda sualı biraz bəlkə ingilis dili problemindən gəlir. Və ya burada sizə şərt qoymur. Bu sizə qaranti olaraq demək istəyir ki, yəni bax, mən sənə bir dənə ədəd verəcəm. Tamam? Amma bu ədəd hər zaman 99-dan böyük olacaq. Aydındır? Yəni sizə demir ha, ədədim
sən yoxla 99-dan böyükdür. Yox, bu deyir ki, garanti olaraq 99-dan böyük olacaq. Aydındır? Biz nəyə yaxşıyır? Sanki marketə gedirsiniz, deyirsiniz ki, mənə su ver. Amma o da sizə garanti olaraq su verəcək. Yəni un verməyəcək ki. Bax, nə verəcəyi bəlli deyil. Yəni kola mı verəcək, fanta mı verəcək, su mu, adi su, bananqa mı verəcək. Amma ya un verməyəcək də. Bu da nə verəcəyini bəlli deyil. Amma bir dənə o bəllidir ki, yəni 99-dan 100% böyük bir şey verəcək. Aydındır? Baxın, inputda nə yazılırsa, o 100% düzdür. Yəni siz bunu şübhə ilə yanaşa bilməzsiniz ki, qoy mən if yazım, birdən o düz verməz mənə. Aydındır? Bu ola bilməz. Hər zaman, yəni sən bunu yoxlamağın artıqdır. Tamam? Bəli. Və eləməli olduğun nədir? Bura bir dənə faiz 10 yazmaq sonuna. Çünki ədəd 3 rəqəmli deyil, daha böyük də ola bilər. Tamam? Bir dənə sonuna faiz yazsan düzəlir. Aydındır? Bildin niyə faiz yazırsan? Bəli. Tamam. Bu səsi bir ayarlayayım. Sonra BN, BO, BP. Bizə deyir ki, BP-ni yazan var. Bu da səhv çıxıyor şu an. Məhz təqvari də elə bildim yazıla biləcək. Bunun üçün loqaritmı bilməlisiniz. Loqaritmanı da izah eləmək istəmirəm hələ. Loqaritmı qoy qalsın, tamam. Bunu inşallah gələn dərslərimizdə baxarıq. BP qalsın, BQ. Yenə n rəqəmli bir ədəd var. Sayma sualıdır. Bizə nə istəyir? Deyir ki, bizə bir ədəd var. N ədədi, hə? Yəni bildiyimiz bayaqki suallar sadəcə deyir ki, uzunluğu n olsun. Tamam. Yəni n dənə rəqəmdən ibarət olsun. Və ədəd, yəni cüt ədəd olsun. Yəni ədədin faiz ikisi, uzun sözün qısası nə olsun? 0 olsun. Tamam. Son şərt aydındır. İndi demək istəyən qaldırsın. Ədədin cüt olma qaydası nədir? Eşidirimi? Bəli. İnternetim Mən getdi. bir yaxşı səsimiz gəlmirdi. Aha, bir də qayıdıram. İnternetim getdi, üzülürsən. Ən son nə eşitdik? Nədən danışırdım sizə? Ən son mənim orada nə idi? Siz Bunu gördünüz? cüt ədəd deməli Aha. bu. Ədədin cüt olma qaydası nədir? Yəni mən nəyə əsasən bəlli edirəm ki, ədəd cütdür ya yox? Yəni əgər ikiyə bölünürsə ədəd cütdür. Okey. Və ya sonu 2, 4, 6, 8 və ya 0-la bitirsə cütdür. Aysa, onda bunlara əsasən Rəşid, belə deyə bir sual verəcəm. Rəşid, mən deyə bilərsən ki, mən bura neçə dənə ədəd yaza bilərəm və yaxud da hansı ədədlər yaza bilərəm? Ən sonda burada 5 dənə qaydası qoymaq olar. Say. 0, 2, 4, 6, 8. Qəşəng. Sədiyər, mənə deyə bilərsən, bura neçə ədəd yaza bilərəm? Bu qalan hamısı müəllim istədiyimiz qədər yazır. Yəni maksimumda. Amma bura isə 8 yaza bilər. Mənim heç belə 0-la başlamır deyə. Aha, tamam. 8 ədədi saya bilərsən mənə? Yəni 1-dən 9 nə mənim. Aha, qəşəng. Ayhan, mən buranın neçə ədəd olduğunu deyə bilərsən?
Mən ora Ya bura bir istisnam varmı? Hansısa bir qaydaya uymalıdırmı? xeyr, Ədənin ortasıdır da, yəni heç bir qayda yoxdur. Yaza bilərəm onda nə? bəli. Yaza bilərəm uşaqlar. Yəni, Düz yaza bilərəm. Çaşdırmaq istədim amma. Yaxşı. Rafiq, mən bura deyə bilərsən, sən yaza bilərəm. Müəllim 10 dənə. Amma ədədin belə sağdan ikinci rəqəmi də axı. 10 dənə yazılacaqmı? Bəli. Çaşmadı. Belə. Tamam. Ədədin başı, yəni birinci gələn hissəsi belə sıfırla başlaya bilmədiyi üçün bunu həmişə nəzərə alırız. Yəni bu hər zaman ağlınızın bir qırağında olsun ki, bu həmişə fərqlənəcək. Qalanları da, yəni belə deyək, buradakı ədəddəki ən sondakı da çox zaman bir şərtə uymalıdır. Yəni onun üçün də bir xüsusi olaraq ən sona da diqqət eləyin. Qalanlar da ki, yəni orta rəqəmlərin çoxusu da ki, hər zaman demək olar eyni olur. Yəni bir şərt varsa onsuz ya hamısına aid olur, ya da ki ən əvvəldən ən axıra. Ortalar stabil olaraq eyni ədədin təkrarı şəklinə gedir. Deməli mən bunu necə ümumiləşdirəcəm? N 1-dirsə cavab olur nə? 9. Tamam. 9 yox. N 1-dirsə cavab olur 5. Yəni bu məqsəddə, yəni bunun 5 dənə ədəd var. N 2 olursa cavab olur 45. Yəni niyə görə? 9 vur 5. Ən əvvələ 9 dənə, ən sona 5 dənə qoya bilirsiniz. Ondan sonraki hər biri üçün, yəni 3-dən sonra olan hər biri üçün 45 vurulsun 10 üstü n-2. Səbəbi nə başa düşürük ki, 45 yəni 9 vur 5, qalanları da 2 dənə yer tutulub, qalan n dənə yerdən 2 dənəsi çıxırıq, qalan hamısına 10 yaza gedirik. Aydındır mı? bəli. Qaranlıq nəsə varmı? Yoxdur ki. Müəllim, indi biz kod yazanda yəni n-10 üstü n-2 yazmalıyıq. Aha, bu qədər. Yəni 45 vurulsun 10 üstə -2. Tamam? Notepad-dan istifadə etməliyik. Bəli. Səhv yazmışıq mən bunu. Bir dəqiqə baxım. Mən orada 10 üstü n-1 yazmışam 2. Yox. Bu deyil, dəqiqə. Mən hansı sola baxırdım uşaqlar? B2. BQ. Tamam, koda baxaq. Əgər n 1-dirsə, uşaqlar, bu şeydir. Bir dəqiqə üzr istəyirəm. Bu 5 yox 4-dür. Rafiq nə idi? Rafiq düz demişəm. Rafiq düz yazıb. Bu 4 olacaq. Niyə? Çünki biz əslində deyirik ki, bura üçün strik yoxdur. Yəni nə mənada? 0-dan, yəni ədəd bir rəqəmlidirsə 0-ın özünü saymayacağıq. Tamam? O 5 olmamağının səbəbi sadəcə bir dənə 0-ı saymadığımız üçündür. Tamam? Sonra 45-dir. Burada bir problem varmı? Yox, burada problem yoxdur. Çünki ən kiçiyi belə 1 ilə 0 ola bilər. Bu da heç bir problem yoxdur. Bundan sonraki 45 bu. Ümumiləşdirəni belə ümumiləşdirəcəyik ki, n 1-dirsə cavab 4-dür. Yox. Əks hallar üçün də necə deyəcəyik? Elə power 10 üstü 10,n-2 vur 45. Bu qədər. Baxaq. Nə yazmısan? Bura n-2 yazsam məncə düzəlməlidir yəni. Tamam. Elə yazdım, yoxlayıram düzələcək yoxsa. Səbirsizliklə gözləyirik. Düzəldim onu. Düzəldi, qəşəng. Aydınmı? Düzəldi sonra, qəşəng. Bəli. Belə. Sonra BR. Baxaq görək. Maraqlı suallardan biri. Bizə deyir ki, uşaqlar, bir dənə ədəd verilir. Bu ədəd kəsr ədəd də ola bilər, tam ədəd də ola bilər. Əgər tam ədəddirsə, çıxışı ok verin, yes verin, nəsə belə bir şeydir. Ok verin, aha. Deyilsə də no verin. Tamam. Məsələn, baxıram. 7 nöqtə baxmayaraq ki, kəsr kimi göstərilib, amma nöqtədən sonra sıfırlardır da ancaq. Yəni,
Kəsir deyildir. Kəsir deyil də bu, yəni sadəcə görünüş olaraq kəsirə oxşadılıb. Amma 7-dir də, yəni bildiyimiz 7 ədədidir. Amma burada altda isə gördüyünüz kimi 21.1000-121-dir. Bu da açıq aydın görünür ki, yəni kəsir ədəddir də, yəni kəsir olmaq üçün nə lazımdırsa hər bir şey var. Ona görə də nə oldu? Yaxşı, mən bunu necə yoxlayım ki, ədədim tam ədəddirmi, yoxsa kəsir ədəddirmi? Kimin nə fikir var? Müəllim. Aha. Biz onu şey kimi yoxlaya bilərik. Məsələn, yazaq ki, n faiz 1 bərabərdir 0. Niyə faiz 1? Yəni tam ədədlərdə faiz 1-i böldükdə, yəni ədədin özü alınacaq, amma kəsirlərdə yəni kəsir olur. Bax, Mən deyə bilərəm. çox maraqlı bir detaya vurdun. Bir dəqiqə rəşid verəcəm sözü. Mən double-dan danışanda sizə nə strict qoydum ki, orada bir dənə hissə var ki, double-lara int-lə fərqi var ki, bir dənə belə o aralıq fərqlənir. Nə mənada? Bax. Belə deyək. Hansı operasiya idi ki, dedim ki, int-də var, double-da yoxdur. Bölmə. Bölmə onsuz da ikisinə də var da, int-də də bölmə yoxdur, faizdə də şeydə double-da da bölmə var. Faiz, yəni qalıq. Dedi ki, double-da qalıq yoxdur. Yəni sən double-da aldığın bir ədədi şey eləyə bilməzsən. Faizi birini yoxlaya bilməzsən. Aydındır? Bəli. Rəşid. Yazmısansa demə. Yazmısansa həlli demə. Bu ədədin ki, o ədədin kopyasını yaratdım, amma double kimi yox, long kimi Ay sağ ol, yarattım. qəşəng. Sonra çıxdım. Çıxdın? Onlardan çıxdım, baxdım ki, sıfırdırsa, onda ok yazıram. Başqa cür olsun, Hə, o tamam. yazıram. Axır hissəsini uzatmısan, amma yenə nəysə. Uşaqlar, biz nə demişik? Long-longu biz niyə sevirik? Yəni nə özəlliyi var? Çünki kəsr ədədləri görməzdən gəlir. Mən bundan necəsə istifadə edə bilərəmmi? Eləyərəm. Double-da bir də ki, A dəyişəni götürsək, buna da versək nə? 12.21. Sonra double x götürüb buna A versək, bunun qiyməti nə olmuş olacaq? Elə 12.21 12. Niyə sami aydındır? Niyə 12 olur? Çünki double kəsiri saxlayır, amma long integer axı kəsirsən yadda saxlamır. Ayan, Sədiyər, Rafiq, Rəşid. Bu aydındır. Niyəsi? Və gəlin də praktik olaraq yoxlayaq. Bax, double x, yəni daha sonra A götürək, sin A, yəni kəsr ədədi aldım. Sonra long-da LL-A, by the way, indi yazma düşür. Ayan, sən ola bilər, bu long-u biz keçən dərs deyəndə sən yox idin. Bax, define nədir? LL long yazanda, bilirsənmi bunu? Bəli. Aha, çox qəşəng. İndi baxın, mən LLX yazsam və buna A versəm, bunu gəlin siyahut ikisində verək. X-i də verək, Endl'ın hətta A-nı da verək. Görək, yaşkən birinci A-nı verək, sonra X-i verək, daha şey görsəniz. Aha, atıram, bir dənə 7 verək. 7 yox, 7 verməyik. 12.21 verək. Görək canlı olaraq ki, nə baş verəcək. Görəcək ki 12-dən 1 olub da 12. Ayso, kəsir hissəni, yəni x ədədimiz kəsir hissəni görməzdən gəldi. İndi uşaqlar, mən belə bir if yazacağam ki, x bərabərdirmi A-ya? Bu nə deməkdir? Çünki mən əgər bura tam ədəd versəm, atıram 12 versəm, görəcəm ki, onsuz da 12-nin kəsir hissəsi yoxdur deyə, double da heç onu yadda saxlamayacaq. Aydındır? Baxın, kəsir hissə olanda yadda saxlayır. Amma kəsir hissə olmayanda, yəni double-da olmayan bir şey niyə yadda saxlasın? Görürsünüz, nöqtəni heç yadda saxlamadı double. İndi saxlayıb, amma indi 12 qarşında biz else istifadə edəcəyik. aha, eləyəcəyik. Onda siyahut ok yazacağız da mən bura. Aha, siyahut okey. Else də Else siyahut no. tamam. Qəşəng. Belə. Aydındır uşaqlar, niyə belə oldu?
Okeydirmi? Bəli. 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 Qəşəng. Sonra şöyle bundan hələ bu tipli belə deyək şeylərdən, yəni trik deyirik də buna. Bu tipli triklərdən hələ inşallah çox istifadə edəcəyik. Görək. Yəni trik dediyim nədir? Biz məsələn bu cür dəyişmələri, bir-birinə mənimsətmələr çox olacaq. Buna baxdıq. BR baxdıq deyəsən indi, düzdür? Aha. BR-dən sonra nə gəlir? BS ikiniz yazmısınız, sualın şərti maraqlıdır sadəcə. Value of expression. Keçən dərs bunu ətraflı demişdim. Nə dedik? Dedik ki, mötərizələrə fikir verin. Strukturu bir dənə qurun. Sonrasını içini doldura gedin. Yəni sadəcə hesablamadır. X ilə Y verilir sizə. Yerinə qoyub düstur kimi hesablayıb çıxışa verəcəksiniz. Sadə sualdır, yazmısınız. Same parity. Aha, maraqlı sual. Deyir ki, əgər 2 dənə ədəd verilir bizə, məsələn, 7-nin 2-yə bölünməsindən alan qalıq. Yəni, belə də tək cütlükdən söhbət gedir. İkisi də təkdirsə, ikisi də cütdürsə, biz çıxışa 1 verməliyik. Yəni, məsələn, baxın, -2 də cütdür, 8 də cütdür. Onun üçün çıxışa 1 verdik. Yox, 7 təkdir, 4 cütdür. Deməli, çıxışa nə verməliyik? 0 verməliyik. Aydındır mı sualın şərti? Okay. Necə yazacağımız da əslində çox asandır. Yəni, if hallarını kimi düşünsək, ya ikisi də tək olanda yes veririk, ya da ikisi cüt olanda. 2 dənə ehtimal var. Qalanı da else halıdır. O da nə oldu? Deməli, nə etməliyəm? Deyib baxacağam ki, birinci cütdürmü, ikinci cütdürmü? Ya da baxacağam, birinci təkdirmi, ikinci təkdirmi? Bu hallarda yes ver, qalan hallarda no ver. Tamam? Bəli. Səhv kod yoxdur deyə koda baxmıram. Nə sualınız olsa sonra qayıdıb bir də baxarıq. Sadə riyaziyyat sualı 2 ədəd verilir. Cəmini istəyir, sadəcə long-longdan istifadə edin. At least one condition. Bu çox sadə bir if yazıdır. Ədəd tək olmalıdır və yaxud da ədəd müsbət və yaxud da 3 rəqəmli Buna olmalıdır. oxşar sual yazmışdıq. Yazmışıq, amma ondan da asandır. Niyə? Çünki at least one demək, yəni ən azı biri demək, Azərbaycan dilinə tərcümə etsək. Onda ikisi də düz ola bilər də, yəni. İkisi də düz ola bilər. Yəni ikisi də düz olmağında heç bir problem yoxdur. O zaman mən elə bunu sadəcə or-la yazsam, keçir. Or ikisi də düzdürsə, yəni ikisindən biri və yaxud da ikisi də düzdürsə, çıxışa yes ver, əks halda no ver. Gəlin hətta bunun koduna tez baxaq. Elələn, sinin, baxın, nə dedik? 2 şərtdən biri. Baxın, mötərizə açıram 2 dənə, ortasına or yazıram. N nə olmalıdır deyir? Tək olmalıdır. N faiz 2 bərabərdir 1. 3 rəqəmli olmalıdır mənim. Qəşəng. Bax, qəşəng bir məqama bastı. Mən sizə bir şey öyrədim. Şöyle spesifik suallar verəcəm. Sədiyər, mənə deyə bilərsən 74-ün faiz x-i nədir? 74'ün faiz 2. Aha. 0. Aha. Çünkü qalx qalmır. Aha. Ayən, mənə 65-in faiz x-ini deyə bilərsən? Azərbaycan faiz 2'si eləcək 1. Aha, qəşəng, düppədüz. Rəşid, mənə mənfi 73-ün, 74-ün faiz x-ini deyə bilərsən? Eləməyəcək. Çünki mənfidir. Yox, mənfilər üçün də bu keçərlidir, yəni error vermir. Onda 0 verir. Ayso, yəni 74-ü mənfi də olsa 74-ü böləndə 0 edir. İndi Rəşiddən soruşduq. Rafiq, mənfi 63-ün faiz x-i mənə deyə bilərsən? Mənfi 63'ün faiz 2'si mənim 0.5. What? 5 mən 5. Necə oldu? Mənim 2'ye böləndə mənfi 31.5 qalır. Ona görə oradan 5
Bir. Allahım, niyə uşaqlar faizdə bu qədər əziyyət çəkirsiniz? Faiz necə hesablanır, Rafiq? Müəllim, faiz yəni 2-yə bölürəksə. Aha, bax 2-yə bölürsən. 63-ü 2-yə böl də, xahiş edirəm, neçə eləyir? Mənfini qoy qırağa hələ ki, müsbətini böl. 31,5. 31.5. Biz nə demişik? Faizdə, yəni faiz ancaq integerlər üçün hesablanır və kəsr, yəni integerdə biz kəsr ədədlərə baxmırıq. Yəni mən buradakı faizini görmürəm. Düzdür? Yəni normal böləndə sadəcə 35 kimi, 31 kimi qəbul edirəm. Tamam? Bəli. Və bir dənə mötəzədə nə yazıram bura? 1 qalıq. Yəni əvvəl məktəb riyaziyyatında elədiyimiz şey. Aydındır? Bəli. Və faiz işarəsi bizə bu 31 maraqlı olmur. Sadəcə bu qalıq maraqlı olur. Sadəcə buradakı qalıq lazımdır bizə. Biz heç vaxt 31.5-dən istifadə eləməyəcəyik uşaqlar. Yəni double da ola bilər, hə, bəlkə istifadə eləyək, amma integerdə bizə bu .5-in heç bir önəmi yoxdur. Aydındır? Biz ancaq oradakı qalıqla, bir də tam hissə ilə maraqlanırıq hər zaman. Aydındır? İndi Bəli. 63-ün faiz ikisi nədir? Yəni 5. 63-ü böl 2-yə. Mənfi 31,5. İnsan, deyirəm də, o mənfi 0.5-i demə. Yoxdur o. Yoxmuş kimi qəbul elə. Görmürsən onu. 31 təkcə. Aysa o. Mənfi 31. Tamam? Bəli. Aha. İndi qalıq nə qaldı orada? Qalıqda 1 qalacaq. Aysa, mən onu istəyirəm. Yəni oradakı qalığı istəyirəm. Faiz olduğuna görə qalığı de mənə. Aydındır? Bəli. Başa düşdün? Bəli. Dəqiq. Bəli. Mənfi 111-in qalığı nədir? Faiz ikisi. Müsbət 111-in qalıq ikisi. O da 1-dir. Aysa o. Faiz 5 nədir bəs? Faiz 5-i. Hə. Müəllim, bir dəqiqə. Də hesablasam olar. Yəni hesablasın olar, amma belə, yəni kalkulyatorluq bir şeyə ehtiyac yoxdur. Sadəcə bir dənə uşaqlar düşünün ki, hər zaman faizi hesablamanın ən yaxşı yolu. Düzdür, sadəcə birdə faizi hesablamanın ən yaxşı yolu. Bir dənə düşünün ki, məsələn, ixtiyari bir ədəd götürün. Məsələn, 111 ədədə çox ez olur. 100, məsələn, de ki 47 olsun məsələn. De ki nəyə bölürük? Faiz 5-ə. Bir dənə düşünün ki, 147-dən əvvəl gələn 5-ə bölünən hansı ədəd var? Bir dənə tez belə düşünün. Məncə açıq aydın görsənir ki, 145-dir də. Əvvəl, sonra yox. Əvvəl 145. Tamam. Açıq aydın görsənir. So, bundan bunu çıxın cavabı alacaqsınız ki, 2. Yəni qalıq 2-dir. Məsələn, burada 111-dən əvvəl 2-yə bölünən ədəd nə var deyə düşünsəm, 2-yə yox, məsələn, 5-ə baxırıq da. Əvvəl 5-ə bölünən nə var? O dəqiqə görürəm ki, 110-dur. 111-dən 110 çıxın cavabı alacaqsınız 1. Aydındır? Tamam, Rafiq? Yəni, o dəqiqə kalkulyatora qaçmayın. 1 dəqiqə, 2 dəqiqə gözlücü baxın, deyəcəksiniz. 47-dən əvvəl 47% 7-ni istəsəm səndən. Mən nə deyəcəksən onda? Tez düşün ki, 47-dən 47 yoxsa 47-dən əvvəl. 47 onsuz da bölünmür. Bilmirəm. 47-dən əvvəl nə var? 42 var. Çıx, elədi 5. Vəssalam, qalıq 5-dir. Aydındır? Bəli. Bununla məntiqi hardan gəlir deyə soruşsaz, onsuz da biz çubuqlu bölmədən nə edirik? 6 yazırsan, 6 vur 7 42 eləyir. Çıxandan sonra 5-i buradan alırsan da qalığı. Aydındır? Bəli. Belə. Okey. Uşaqlar, mən əsas məsələni unutdum. Bir dəqiqə. Biz nə üstün mübarizə aparırdıq? Hə, yadıma düşdü. Hə, indi mənə kim dəyər? Hamıya aiddir. 63-ün faizi ikisi nədir? 1. Yaxşı. Mənfi 63-ün faiz ikisi nədir? 1. Aysa, indi uşaqlar, o səhvdir. Faiz ikisi əslində mənfi 1-dir. Aydındır?
mənfi 111-in Mənfi bəli. faiz x-i bizə nəyə verəcək? Mənfi 1. Ay sağ ol. Bəs mənfi 64-ün faiz x-i bizə nəyə verəcək? 0. Niyə mənfi 0 yox? Mənim mənfi 0 deyə şey yoxdur. Yoxdur da, ay sağ ol. Hə. Nəysə, çəkdirəmirəm. Almadım. Üf, tüh. Belə. Tamam uşaqlar. Aydındır? Bəli. Okeydir. Mənfi 0 deyə bir şeyin olmadığı onsuz da aydındır. Mənfilər üçün qalır, mənfi olur. Yaxşı. Biz bunu niyə istifadə edəcəyik? Niyə buna baxdıq? Gəl bir dənə bundan danışaq 2 saniyə. Mən əgər yazsam ki, n faiz 2 sıfırdırsa, siyahut tək ver. Tək yaz ekrana. Else-dəki deyək ki, şey yaz, cüt yaz. Siyahut. Siyahut cüt. Məsələn, belə bir kod yazaq. 12 verəndə mənə nə verəcək? Cüt. Hamı razıdır. Yox, bir dəqiqə şey səhv yazdıq. Bura 1 yazmalıydıq. Çəkdim. Tək. 12 Tək yazanda mənə nə olacaq. verəcək? Tək cüt verir də 12-yə. Düzdür, 12 cütdür deyə. Tamam? Hə. Bu yəni sadə bir Bir kod. mən axı 12-dirsə, 12 faizi 1 0 yox. Hədə Hə, indi tutub başa düşməli. hə. Başa düşməli. Hamı aydındır. Mən Sədiyardan sonra şübhə yarandı. Ayan, Rafiq, Rəşid, qarnınız yoxdur bura kimi? Hə, bilmirəm, niyəsə şübhələndim. Hə, indi Mənim ağlım 0-da qalmışdı. İndi Orada birinci. yaxşı, spesifik suallar verirəm. Məsələn, Ayan, mən deyə bilərsən ki, mən bura 15 yazsaydım mənə nə verərdi? Mən 15 yazıb tək verəcək. Ay sağ ol. Baha. Hətta yenə sənə verirəm. Yaxşı. Mənfi 46 versəm mənə nə verər? Mən deyim. Aha, Ayan. Mən cüt. Aha, hamı razıdırmı? Hamı razıdırmı? Bəli. Bəli. Nəsə, istədim mouse'dan tutum ki, görməyəsi görsənirmiş. Belə. Tamam, bu ilə hamı razıdır. İndi məsələn, keçək başqasına. Hə, baba, indi maraqlı buradadır ki, Rafiq, mən deyə bilərsən ki, bəs yaxşı, mən bura mənfi 47 yazsam mənə nə verər? Tək. Sizcə uşaqlar nə verər? Tək. Yox, belə sual verim. Mənfi 47 təkdürmü, cütdürmü? Tək. Tək. Hamı razıdır? Rəşid, Ayan, siz də razısınız? Bəli. Tamam. Yaxşı. Sizcə indi mənfi 47-nin cavabı mənə tək cütü olaraq düzmü verəcək? Hə? Bilməlim. Cavab düzmü verəcək indi? Cütmü verəcək, Tək. təkmi verəcək? Tək. Tək. Yahan burada mən bu kodu run eləyənə tək çıxmağın gözləyir də, düzdür? Bəli. Gəlin görək. Ego bilməzdim. Cüt verdi amma. Niyə cüt verdi? Başa düşdüm mən. Başa Tamam, Rəşid deyirəm. Sədiyə, gözlə indi mən uşaqlara izah edeyim. Uşaqlar, biz bayaq danışdıq ki, mənfi 47-nin faiz x-i məndə nədir? 1 yoxsa mənfi 1? Mənfi 1. Mənfi 1, düzdür? İndi baxın, bu bərabərdirmi 1-ə? Yox, mən. Mənfi 1 ilə 1 bərabər deyil, düzdür? Baxın, gəlir yoxlayır ki, mənfi 47-nin faiz x-i cavabı olur mənfi 1. Mənfi 1 bərabərdirmi 1-ə? Əlbəttə deyil. Onun üçün nə edir? Tək əvəzinə gedir, cütü verir. Aydındır? Ona görə, Onda bir mənfi yazandan niyə cüt verdi? çünki mən mənfi sizə şey eləmək üçün mənfi məsələn 46. 46-nın olsa faiz x-i mənfi 0 anlayışı var idi ya bayaq ki. Onsuz da elə bir şey olmadığı üçün. Onsuz da 0 qalır deyə. Aysa, amma mənfi olub da tək olan ədədlər üçün bu kod səhv işləyir. Bunu düzəltməyin yolu nədir uşaqlar? Bəs bizim totalda neçə halımız var? Bir də ona baxmalıyıq. Faiz 2-nin cavabları ya 0 ola bilər, ya 1 ola bilər, ya da mənfi 1 ola bilər.
Okey, bunun hardan gəldiyini bayaqdan görürük. 0-dırsa cavab cütdür. 1-dirsə və ya -1-dirsə cavab təkdir. Mən bunu orla yazmağa əvəzinə, yəni mən bura bir dənə əlavə or qoyub cavab -1-dir yazmağa əvəzinə, mən belə yazacağam. Nida bərabərdirsə 0-a. Bu mənə nə xeyri olacaq? Yəni tək olmağını belə yoxlayacağam. Qalıq 0 deyilsə, deməli təkdir. Yox, qalıq 0-dırsa, deməli cütdür. Başa düşürükmü? Bəli. Ayan və Sədiyə, Rəşid. Bəli. Bəli. Ayan, qaranlıq nəsə varmı? Xeyməm. Sədiyə, qaranlıq nəsə var? Yox. Rafiq, Xeyr. Rəşid. Xeyr. Əmin olmaq istəyir. Hə, indi qayıdaq bu suala. Baxın, ədədin tək olmağını istəyir. Yəni ədəd tək deyir. Mən indi bu sualı yazanda, mən əgər bunu belə sadəcə belə yazsaydım, bərabərdir 1 yazsaydım və or yazanda avtomatik səhv olacaqdı. Niyə səhv olacaqdı? Çünki özümüz də gördük bayaq ki, bu səhv işləyir. Yəni mən faiz 1 yaza bilmərəm. Onun üçün nida bərabər 0 yazacağam. Or ikinci şərtimə baxacağam. N müsbət olmalıdır və 3 rəqəmli olmalıdır. N böyük olmalıdır 0-dan və and n belə böyük olmalıdır, böyük bərabər olmalıdır 100-dən. Uşaqlar, bir dənə bura baxın ki, ədəd əgər belə də 2 dənə şərt qoymuşam orada. Yazmışam ki, bir ədəd böyük olmalıdır, n böyük olmalıdır 0-dan, bir də n böyük olmalıdır, bərabər olmalıdır 100-dən. Mənim qısaca 100-dən böyük olmalıdır. Ayso, bunu yazmamıza 100-dən. ehtiyac yoxdur. Çünki buna lazımsız şərt deyəcəyik. Məsələn, niyə? Çünki ədəd onsuz 100-dən böyükdürsə, avtomatik 0-dan da böyükdür də, düzdür? Aydındır? Bəli. Yəni bu belə olduğu üçün artıq mən müsbət olmağına baxmayacağam. Yəni bu şəkildə baxmayacağam. Və ədəd 3 rəqəmlidir deyir. N kiçik bərabər olmalıdır 999-dan. Əgər bu şərtlərdən, yəni 3 şərtdən, yəni bir daha 2 şərtdən, birinci ilə ikincidən hər hansı biri ödəsə, çıxışa yes ver. Burada Əks halda nə? burada hər cüt ədəd alınacaq. Necə? 3 rəqəmli cüt ədəd alınacaq müəllim. Cüt olub olmadığını deyə bilməzsən. Niyə? Çünki ortada and yox, or var. Hə, o. Or mənfi olub, tək olsa da İstədiyi yes verəcək. Aydındır? Bəli. Digər uşaqlar, aydındırmı? Niyə belə yazdıq kodu? Bəli. Qəşəng. Bu da belə. Tamam. Tamam, davam. Heç nə. Ədədin sonuçda bir də buna baxaq. Maraqlı bir sual. Heç nə. Ədəd qoymaqla mən. Burada heç çox mötərizəyə ehtiyac olmayacaq. Yəni struktur qurmağa çox ehtiyac yoxdur. Niyə? Çünki sadədir. Yəni struktur sadədir. Yəni çox böyük kəsir məxrəcləri olmadığı üçün double x sin x double y. Bir dənə bunu əzbərliyə yüngül var. X kubu çıx 5x kvadratı böl 7. Baxın, x kubunu əlinə yazıram. X vur x vur x. Çıx 5 vur x böl 7. Heç bir mötərizə qoymuram, çünki onsuz da bilirəm ki, birinci vurmalar öz işini görəcək, sonra bölmə görəcək, ən sonda da ki, çıxma. Tamam? Onun üçün heç bir mötərizəyə ehtiyac yoxdur. Tamam. Üstə gəl 9x, üstə gəl 9 vur x, üstə gəl çıx 3 böl x, üstə gəl 1. Baxıram əmin olmaq üçün. Vəssalam. Neçə verir? 1 verəndə 7 nöqtə nəsə verməlidir. Siyahut y. 1 verək. Cavab verəcək demədi. Aha, bizə həmin o cavabı verməlidir. Vəssalam. 7 nöqtə 285-i götürək buradan. Görə düzdürmü? Yuvarlaqlaşdırsaq 3 rəqəmə kimi 7-ni yuvarlaqlaşdırsaq görəcək ki, cavab düzdür.
Bəli, müəllim. Aydındır? Uşaqlar. Qarnına səvər. Bəli. Sadədir, yəni olduğu kimi köçürməyiniz bəs eləyir. Bəli, müəllim. Deməli, uşaqlar, biraz çox tələsməyək deyə nə edəcəyik? Deməli, sizə tapşırığım nədir? Boşlarınız çoxdur, tamam, hamının. Gəlin dərsə kimi bu kontestdə bütün nə qədər boş var, hamısını qurtarırsınız. Tamam. Yeni izah elədiklərim daxil əvvəldəkilər. Səfərimizdə sadəcə 1-2 dənə sual var ki, demişəm ki, onları boş qoyun. Yəni, onları keçmədiyimiz üçün. Amma qalan hamısını yazırsınız. Tamam? Bəli. Hamısını qurtarın. Bu belə. Çünki gəndərsən artıq dövrlərə başlayacaq inşallah. İFES-lə, yəni artıq sadə tipli suallarla bilək ki, qurtardıq. Başlayaq dövrlərə rahatlıqla. Tamam? Bəli. Okey. Bəli. Deməli, hamı nə edəcəyini bilir də, düzdür? Oturun, biraz sual işləyin, yəni bunları qurtarın ki, keçək növbəti dərsə. Tamam? Bəli. Tamam, Bəli. qəşəng. Yeni homework qoymayacağam, çünki dediyim kimi bunları bitirin. Nə də sualınız oldu, uşaqlar çəkinmədən yaza bilərsiniz. Yazın, nə sualınız var, baxaq. Tamam? Bəli. Okey. Bəli. Uşaqlar bəli deməkdən yoruldular. Müəllim. Hə, Sizə bir sual verim də. ver. İndi şeydir, burada nədir? Rank hissəsinə gələndə burada skor yazır, bir də penalti yazır. Burada penalti nə deməkdir? Uşaqlar, penalti bilirsiniz nədir? Penalti biraz şey məsələdir. Bilirsiniz penalti. Bu tamam vaxtımız var. Gəlin o izah eləyək çünki gələcəkdə inşallah lazım ola bilər sizə. Uşaqlar, belə düşünün ki, 2 dənə oyunçu var. Daha doğrusu indi B-dən şeydən gedək də biraz daha yaxşı bir situasiya quraq. Düşünün ki, bir imtahan var. Proqramlaşdırma imtahanı. Ora qatılıb 60 nəfər və birinci tura 30 nəfər keçir. Tamam. 29-cu və 30-cu yerlər ancaq 30-cu yer. Yəni ilk 30 nəfər birdən 30-a kimi keçirdirlər. Ondan sonrası elənir. İndi belə də deyək ki, bu tipli suallar qoyublar. Tamam. 2 nəfərin ikisi də 63 bal yığıb. 63-63. 2 nəfər, yəni 30-cu yer uğrunda mübarizə gedir. Yəni 2 nəfərin ikisi də 63 bal yığıb. Bəs yaxşı, mən bu ikisini necə fərqləndirim bir-birindən? Bu yerdə penalti gəlir. Penalti nədir? Penalti o vaxt önəmli olur ki, ballar eyni olsun. Yəni ballar eyni olanda penaltiyə baxılacaq. Penaltiyə bir növ şey kimi düşünün. Kim daha tez yazıb məntiqi? Məsələn, deyək ki, həmin o iki uşağın şeyini yazaq. Birinci uşaq, ikinci uşaq. A sualı var, 3 dənə sual qoyaq. B sualı var, C sualı var. Olsun, deyək ki, birinci uşaq A sualını yazıb 5 dəqiqəyə, bu yazıb 3 dəqiqəyə. Sonra B sualını bu yazıb deyək ki, 8 dəqiqəyə, bu da yazıb 10 dəqiqəyə. Bunu. Bu da yazıb 1 dəqiqəyə, 1 dəqiqəyə. Sadəcə bir ikinci uşaq əslində güclü uşaqdır deyək. Sadəcə A sualında, yaxşı bunu 3 yox, bunu 9 eləyək. Tamam. Aha. Artıq nə baş verir? Sadəcə A sualına biraz ilişib də, yəni sualın şərtini məsəl başa düşüb. Nəsə belə biraz problemlər olub gedəcəz. Amma o birisləri tez-tez, yəni 1 dəqiqə vaxt ayırıb yazıb. İndi baxın, sizcə bu iki şagirddən hansı daha yaxşıdır? Mənim orada A'dır. Daha sürətli yazanlar. Yəni birinci uşaq yaxşıdır, yoxsa ikinci uşaq? Bir. Bir. Bir daha yaxşı. Amma uşaq bu vaxtdır ya, yəni bu ballar deyil. Vaxt neçə dəqiqəyə yazdığıdır. Ballar eynidir. İkisi də 3 sual yazıb. Deyək ki. Tamam. İkisini Mən ən tez yazanı soruşurlar. ən tez yazanı soruşmuram. Yəni mən sizə penaltinin nə olduğunu izah eləməyə çalışıram. Yəni penalti odur ki, sizin nə qədər vaxt elədiyinizi göstərir, vaxt sərf elədiyinizi göstərir və ona görə sizi sıralayır. Aydındır?
uzun sözün qısası. Yəni Bəli. məsələn nəyə lazımdır bu? Dediyim kimi bu nümunədə iki uşağın ikisi də deyək ki 3 sual yazıb, 3 dənə sual yazıb. Sadəcə fikir verin. Əslində bu uşaq, yəni belə deyək də bundan, yəni daha yaxşı yazır da. Sadəcə məsələn deyək ki A sualına biraz ilişib, cəminə baxsaz bunların, yəni totalda neçə dəqiqəyə qutarıba baxsaz, nə görəcəksiniz? Görəcəksiniz ki bu daha tez qutarıb da 3 dənə sualı, nəinki bu. Aydındır? Bəli. Yəni məsələn bu 13-23 dəqiqə bu sərf eləyib. Bu neçə dəqiqə sərf eləyib? 10-11 dəqiqə. Yəni vaxt olaraq bu bundan 2 dəfə sürətli yazıb hardan baxsaz. Ona görə deyəcəyik ki, yəni məsələn bu imtahanı keçməyə 30-cu yer uğrunda ikinci uşaq daha layiqdir, nəinki birinci. Aydındır? Yəni belə ballar eyni olanda sizin kimin daha tez yazdığına uyğun olaraq hesablayır onu. Aydındır? Bəli. İndi Bəli. məsələn Rəşid sən soruşdun ya Rafiq soruşdu, mən qarışdırdım. Müəllimdən soruş. Hə, Rafiq. Məsələn indi bu kontesti mən sizə ev tapşırığı kimi qoymuşam. Bu dəqiqə penaltinin heç bir önəmi yoxdur. Məsələn biriniz deyək ki, atıram 3-cü gün axşam yazırsınız, biriniz 4-cü gün səhər yazırsınızsa, yəni ona görə çox arada fərq olur da, vaxt fərqi. O bilmir axı siz nə vaxt başlamısınız yazmağa. O sadəcə görür ki, siz belə şey nə etmisiniz? Haçan həll atmısınız ona baxır. Amma de ki, mən sizə indi exam qoyacağam yaxında. Bu yaxınlarda qoyacağam. Yadıma izahını verəcəm o examı. Examı məsələn yazanda artıq hamınız eyni vaxtda yazdığınız üçün tamam. Artıq orada nə baş verir? Belə eyni vaxtda yazdığınız üçün, yəni belə də artıq da ki canlı dərsdə olduğu kimi yazdığınız üçün examı. Artıq burada penaltinin önəmi olmağa başlayacaq. Aydındır? Bəli. Tamam. Bəli. İndi dediyim kimi, hələ ki Bəli. penaltini boş verin. Penaltinin bu dəqiqə çox da bir önəmi yoxdur. Əsas skordur. Çox sual yazın ki, birinci olasınız, heç penaltiyə baxılmır. Belə. Okey. Penalti qaranlıq qalsa da uşaqlar bir problem yoxdur. Çünki çox da bir lazımlı şey deyil. Belə. Deməli, homework-ı hamıya aydındır nə verdim? Bəli. Bir də uşaqlar, xahiş edirəm. Nə edirsiniz eləyin? Faiz 10, faiz 100, nə bilim böl 10, böl şey. Bunları bir dənə ətraflı bir də gözdən özlüyünüzdə bir gözdən keçirdin. Əmin olun ki, tam başa düşmüsünüz. Tamam? Niyə görə deyirəm? Çünki biz artıq şey keçəndə, looplara, dövrlərə keçəndə şey olacaqsınız. Belə də problemlər yaranmasın ki, bir də geri qayıtmalı olmayaq. Tamam? Bəli. Qəşəng. Belə. Rekordu durdururam. Bunu yerləşdirərəm biraz.